Günaydın əziz və dəyərli soydaşlarımız. Sizləri biz Bütöv Azərbaycan Ocaqları televiziyasının tariximiz, qürurumuz rubrikasından salamlayırıq. Həmişəki kimi yenə görüşünüzə gəlmişik. Bu dəfəki görüşümüzdə biz Azərbaycan tarixinin İslamə qədərki dövrlərini araşdıracağıq. Ən qədim dövrlərdən başlayaraq bu ərazilərdə kimlərin yaşadıqları, hansı tayfaların olduqları, hansı dildə danışdıqları məsələlərinə aydınlıq gətirəcəyik və bununla bağlı bu sahənin uzun müddətdir araşdırıcısı bizim dəyərli dostlarımızdan olan Ramin Əlizadəni dəvət eləmişik. Ramin Əlizadə Azərbaycan Milli Elmlər Akademiyasının Abbasqulu Ağa Bakıxanovun Tarix İnstitutunda elmi işçi vəzifəsində çalışır, statusunda çalışır, böyük iş aparır və onun elmi işi məhz bu dövrə həsr olunub. Azərbaycanda deyərdim ki, bu dövr üzrə, qədim dövr üzrə sayılan mütəxəssislərdəndir və əminəm ki, onun yazdıqlarının soraqları tezliklə xarici ölkələrdən gələcək və bu mənada biz Rami müəllimə müraciət eləyirik və keçirik suallara. Rami müəllim, birinci sualım budur ki, Ön Asiyada və Qafqazlarda Protatürk izləri haqqında yazılı qaynaqlarda hansı məlumatlar vardır? Əvvəla salam olsun. Deməli, Ön Asiyada və Qafqazlarda Protatürk izləri coğrafi baxımından demək olar ki, bizim yaşadığımız coğrafiyanı əhatə eləyir. Bu coğrafiyada türklərin ən qədim tarixi ilə bağlı məlumat verən mənbələr çoxdur əslində. Bəzən tədqiqatçılar Ön Asiyada, Qafqazlarda, eləcə də Azərbaycanda, Şərq Anadoluda mənbələrin az olmasından şikayət edirlər. Əslində mənbələr var, amma bir problem odur ki, təhrif olunmuş halda. Yəni, bu mənbələrin təhrif olunması bizə biraz çətinlik yaradır ki, biz orada rast gəldiyimiz yer adları, tayfa adları, eləcə də bu bölgənin coğrafiyası, tarix haqqında məlumat verən qiymətli məlumatları, biz informasiyanı əldə edək. Bu baxımdan mən birinci qeyd eləmək istəyərdim, türklərin ana vətəni haqqında irəli sürülən konsepsiyaları. Bəli. Bu konsepsiyaları biz təsnifləndirsək, belə bir təsnifat verək ki, bir neçə fikir mövcuddur. Məsələn, bir fikir odur ki, bu türklərin Mərkəz Asiya, Altay deyək, nəzəriyyəsi oradan gəlməsi haqqında. Digər bir fikir Qafqaz coğrafiyası, eləcə də Azərbaycan və Urmiya hövzəsində burada deməli intişar tapması. Bu nəzəriyyələr və bunlardan bərabər bizim müraciət elədiyimiz mənbələr, həm qədim yazılı mənbələr, həm də dini kitablarda olan məlumatlar və bütövlükdə kompleks şəkildə arxeoloji qazıntı materialları bura cəlb olunsa, biz tam olaraq bu o dövrlərin mənzərəsini bir növ deməli təsəvvür eləyə bilərik, bunu canlandıra bilərik. Bu baxımdan mən qeyd eləmək istəyərdim, türklərin deməli miqrasiyası, onların yaşadığı ilk coğrafi ərazilər haqqında Qumilyovun əsaslandırmağa çalışdırdığı konsepsiyaya toxunmaq istəyərdim. O konsepsiya ki, orada türklərin adı Hun şəklində, Suyun şəklində, Huyun şəklində, Çin mənbələrində rast gəlinir. Deyək ki, eradan əvvəl, hətta eradan əvvəl 3-cü minilliyin sonu, 2-ci minillikdə, məsələn, orada Huyunlu, Jun tayfalarından söhbət gedir ki, bu türklər hesab olunur. Amma bir məsələ də var ki, demək olar ki, həmin dövrdən, hətta biraz da qədim dövrdə, hətta bütün Ön Asiya ən qədim sivilizasiyasını yaradan Şumir xalqı ilə eyni dövrdə təxminən, yəni eradan əvvəl 3-cü minillikdə artıq Şərq Anadolu və Azərbaycan coğrafiyasında biz türk anlayışına, türk məfhumuna rast gəlirik. Bu baxımdan mən qeyd eləmək istəyərdim Akkad hökmdarı Naram Hüseynin eradan əvvəl 23-cü əsrə aid deməli məşhur kitabəsinin, həmin kitabədə
deməli o kitabənin düzdür əsli məhv olub, amma onun üç nüsxəsindən biri Boğazköydə eradan əvvəl 2-ci minilliyin əvvəllərində Boğazköydə aşkar olunmuş, o dövrə aid deməli o dövrdə tərtib olunmuş nüsxəsin. O nüsxəni deməli alman tədqiqatçılar araşdırıblar və həmin mətnin Şamtamari mətnlərinin 15-ci sətrində o Akkadların hücumuna məruz qalan 17 tayfanın adı çəkilir. Daha doğrusu böyük bir şimal-qərb istiqamətində o onlardan ən böyüklərindən biri məhz Türkiyə ölkəsindən, Türkiyə tayfasından danışılır. Özü də çox maraqlıdır ki, bu söz sonrakı dövrlərdə işlənən Turki, Turukki, hətta biraz da sonraki dövrlərdə Turki şəklində yox, məhz bizim bugün işlətdiyimiz Türk şəklində rast gəlinir. Bu da onu göstərir ki, bu bir fakt olsa da, amma hər halda bu adların bütün elm tədqiqatçıları, elm adamlarına məlumdur ki, bu tayfaların adları Hami, Sami və yaxud digər deyək ki, dillərin dialektləri ilə və yaxud ləhcələri ilə izah olunmur. Onlar məhz Ön Asiyanın qədim dillərindən sayılan deyək ki, Hurri və ona bənzər, ona yaxın olan hələ 19-cu əsrin 2-ci yarısında Archibald Seyiz tərəfindən Asiyatik dillər adlandırılan Ön Asiyanın ən qədim dilləri qrupuna aid edilir. Yəni, Türk adı bizə rast gəlinən bizim tanıdığımız Türk adı, yəni nə Farsın, nə Sami mənşəli hansısa bir xalqın, istər Aramey olsun, istər Lab Akkad olsun, Babil olsun, bunların öz deyək ki, sözü deyil, məhz o xalqların öz adlarıdır. Yəni, bu şəkildə bizim qarşımıza çıxır. Ona görə burada çox maraq bir məsələ yaranır. Biz bu adı izlədik, yəni bu etnonimi izlədik sonraki mənbələrdə və məlum oldu ki, eradan əvvəl 2-ci minilliyin 1-ci yarısında təxminən eradan əvvəl 18-ci əsrdə Aşur hökmdarı 1-ci Şamşadadın hücum etdiyi ölkələrin tayfaların içərisində artıq Turukkilərin adına rast gəlirik və biraz da biz sonraki dövrün mənbələrinə baxsaq eradan əvvəl 1-ci minin əvvəllərində Urartu yazılı qaynaqları, hansı ki Urartu yazılı qaynaqları bizim tariximiz üçün, yəni ümumiyyətlə Azərbaycan tarixi, eləcə də bütün o türk xalqlarının tarixi üçün önəm daşıyır. Niyə? Çünki o mənbələri yazanlar, o mənbələri yazdıranlar həmsinin məhz türklərin qonşuluğunda yaşayan xalqıydı, tayfaydılar. Ona görə də Urartu mənbələrində proto-türk izləri kifayət qədər çoxdur. Hətta Urartu mənbələrində Turan ölkəsindən danışılır, Urartu mənbələrində Durgi ölkəsindən danışılır, onun əhalisindən danışılır. Özü də çox maraqlıdır. Urartulular türklər kimi yer-yurd adlarının qarşısında həmişə oba sözü işləyir. Elə bax, məsələ növbəti sualımız odur ki, Urartu yazılıq qaynaqlarında Qafqazın ən qədim tayfa birlikləri və dövlət qurumları haqqında hansı məlumatlar burada özəkdir? Deməli, Urartu dövrü qaynaqları eradan əvvəl 1-ci minilliyin əvvəllərinə aiddir. O dövrdən başlayır. Ne zaman? Eradan əvvəl 1-ci Bəli, eradan əvvəl 859, eradan əvvəl 590-cı illər bu aralıqda bu xronoloji çərçivədə Urartu dövləti mövcud olub və mövcud olduğu dövrdə sanki Şərqi Anadolunun, Qafqazların, eləcə də Azərbaycanın tarixində çox böyük dəyişikliklərə səbəb olub. Bu da nə ilə bağlıdır? Çünki buranın özünün də əhalisi qədimdə bu cür dövlətlər qurublar və qonşu ölkələr deyək ki, onların deməli həmişə narahat eləyiblər. İndi Urartuların bu tayfalara, yəni Azərbaycan coğrafiyasında, Qafqazlarda yaşayan yerli xalqlara hücumları demək olar ki, o mənbələrdə əks olunub, öz əksini tapıb. O mənbələr içərisində mən qeyd eləmək istəyərdim, eradan əvvəl 9-cu əsrin sonlarına aid Urartu hökmdarı Minuanın oğlu 1-ci Argişlinin və onun varisi 1-ci Sardurinin, 2-ci Sardurinin dövründə tərtib olunmuş deməli kitabələri. Məsələn, Van təxminən bir 6 il bundan qabaq mən o Van ətrafında olan o qədim Urartu yazıları Van qalasında, Urartunun paytaxtı Tuşpa qalasında, Çavuştəpədə, Torpaq qalada olan yazıları, onların tikdiyi memarlıq abidələrin mən özüm gözlərimlə müşahidə eləmişəm və o kitabələrdə maraqlıdır. Van
qayalıqda, qayalıq Van qayaları üzərində Xorxor kitabələri, Analı Qız abidəsi, o kitabələr iki ulların üzərində Azərbaycan ərazisində Göyçə göl ətrafında işğal olunmuş, dağıntılara məruz qalmış, talan olunmuş Uti ölkəsindən, Alban ölkəsindən, sonra Peçenek deyirik biz, Peçenek ölkəsindən, Durgilərin ölkəsindən, Taurani, Turan ölkəsindən, yəni bunların hücumuna məruz qalan ölkələrin içində hətta bunlara qarşı Qafqazda ən güclü müqavimət göstərən və Qafqazın deyək ki, Urartu hücumlarından qorunmasında mühüm rol oynayan İskitlərdən bəhs olunur. Və hətta burada bir neçə ad var ki, yer adları, tayfa adları. O adları biz diqqətlə nəzər salsaq görərik ki, orada Xuzan, Quzan, Quz bu hissələr işlənir. Ümumiyyətlə mən bu qədim yer adlarında belə bir tədqiqat apardım ki, bunların üç deyək ki, sonluğu üç determinativlə qutarır. Məsələn, qədim yer adlarında mənbələrdə rast gəldiyimiz sami mənşəli sözlər in, an şəkilçiləri ilə qutarır suffixlə və digər determinativdən daha doğrusu və digər yer adları qutarır. Məsələn, deyək ki, hi, xi deməli determinativlə bu hurri urartu mənşəli deməli adlardır və tayfaların adının arxasına qoyulurdu ki, bunların yaşadığı yeri nəzərdə tuturdu. Və digər yer adları, üçüncü qrup yer adları ümumiyyətlə nə Sami, nə də Hurri mənşəli determinativ qəbul eləmirdi. Onlar elə öz olduğu kimi yazılırdı və onların izahı da məhz Urartu və yaxud Aşur dilləri ilə izah olunur. Yəni. Ona görə bu yer adlarına nəzər salırıq. Məsələn, mənim üçün maraqlıdır. Birinci Argişdin eradan əvvəl 9-cu əsrin deməli 8-ci əsrin 80-ci illərində cümlə məruz qalan Göyçə gölünü şimalı nəhat eləyən və ola bilsin ki Şimali Azərbaycanı bütövlükdə əhatə eləyən İşqoquli ölkəsindən söhbət gedir. İşqoquli ölkəsinin belə izahı olur ki, bunlar deməli yaşayırdılar Urartudan şimalda və birinci Argişdi İşqoquli sərhədlərinə qədər olan tayfaları dağıdır, tabi eləyir, talan eləyir və ora qədər ölkələrin ərazisini dağıdır. Amma İşqoquli hökmdarının oğlu İgid Şakla görüşür. Yəni o Aşurlar və eləcə də Urartulular ən qədim dövrdə bu tərtib olunmuş kitabələrdə hökmdarlar yazdırırdı və o kitabələrin çoxu müxtəlif siyasi məqsədlər güdürdü və orada heç vaxt yazılmırdı ki, hansı hökmdar yazdırmırdı ki, mən məğlub oldum, mən kimsə məni məğlub elədi. Məğlubiyyətlərin yazmırdılar. Ona görə biz bunu çox belə deyək ki, düzgün hesab eləyə bilərik ki, məhz Urartuluların Qafqaza, Qafqazın içərilərinə doğru hücumlarının qarşısını məhz həmin İşqoq elləri almışdı. İşqoq elləri əslində Oğuz elləridir. Yəni bildiyimiz İşqoz və İşqoz elləridir. Və həmin o İşqoz eli burada əslində bunların Qafqazda iç Oğuzların, yəni bunların vətəni olmağını göstərən bir faktdır. Bəli, sonraki dövrlərdə bura yeni Oğuz tayfaları, yeni Türk tayfaları gələ bilərdi. Amma söhbət eradan əvvəl 8-ci əsrin əvvəlindən hələ hücumları zamanı rast gəldikləri İskit dövlətindən danışılır. Ola bilsin ki, bu dövlət eradan əvvəl 9-cu əsrdə Cənub Azərbaycanın cənubunda Manna dövləti mövcud olduğu vaxt şimalı bütün Qafqaz coğrafiyası məhz İç Oğuz eli yəni adlandırılır. Maraqlıdır. Doğrudan da elədir. Manna, yəni burada da İç Oğuz məsələ. Bəli, İç Oğuz. Ümumiyyətlə burada bir məsələ var ki, İskitlərin ümumiyyətlə bu Ön Asiya regionunda adlarının eradan əvvəl 7-ci əsrin birinci yarısında çəkilməsi iddia olunur. İndiyə qədər də bu konsepsiya deyək ki, irəli sürənlər var. Amma onlar bir şeyi yaddan çıxartmamalıdır ki, bizim danışdığımız mənbə eradan əvvəl Urartu mənbəsi. Bəli, 8-ci əsrin əvvəllərinə aiddir. Ən azından 100 il əvvələ aiddir. Digər bir məsələ dediyimiz Alban ölkəsi Urartu mənbələrində adı çəkilir. Bizə çox maraqlıdır. Urartu mənbələrində Alban ölkəsi Göyçə gölü cənubunda çəkilir. Göyçə gölü cənubunda çəkilir. Birinci Sardurinin eradan əvvəl 750-742-ci illərdə hücumuna məruz qalan ölkələr içərisində deməli Teruani, Arguigi, Arıqlı, eləcə də Alban, sonra Et
Tuihi, yəni Uti ölkəsi, Şilyani, Şilli obaları Qərbi Azərbaycanda, Qarabağda, bəli, bu bölgələrə, bu tayfalar, bu aşirətlərin üzərinə dağıdıcı hücumlar eləyiblər və həmin hücumlar zamanı dediyimiz bu Albani ölkəsinin adı çəkilir. Bu eldən və 8-ci əsr 750-742-ci illər arasında birinci Albani ölkəsində. Bəli, Albani ölkəsi. Bu analı qız kitabəsi var Van qayalıqlarında. Orada yazılıb bu barədə məlumat. Və burada maraqlı hissəcik odur ki, hissə odur ki, Ku Albani toponimi iki hissədən ibarətdir. Bir Ku, bir də Alban. Ku hissəsi Urartu dilində ümumiyyətlə, Urartuların ümumiyyətlə özləri Biayni adlandırırlar özlərin. Yəni biz Biayni desək daha düzgün olar. Urartu adı onlara Aşurlar tərəfindən verilən adı idi. Mənası Biayni. Dağlıq ölkə deməkdir. Dağlıq. Bəli, onlar Şərqan Adolu dağlıq aynasının sakinləri idi. Biayni, bəli. Bu sözün də etimologiyasının dəsində hakim sülalə, hakim təbəqənin deməli titulun göstərir. Bunlar yerli bəylər. Urartu sözün onda kənardan olaraq Aşurlar deyilir. Çünki Aşurlar onları tanış olub. Eradan əvvəl 1274-cü ildə ilk dəfə birinci Salmanasar hücum eləyəndə həmin ölkələrin, həmin tayfaların onların məskunlaşdığı əraziləri adlandırırdı. Bütövlükdə Uruatri bu iki dənə deməli sözdür Aşur dilində, Orta Aşur dilində mənası Uru şəhər, yer, Atri də yüksək dağlıq demək. Mənası dağlıq yer, dağlıq ölkə. Bəli. Sonrakı dövrlərdə bu Şərqi Anadolu dağlıq yaylası adlanır və biraz da təhrif edib, yəni qərb tarixçiliyində, eləcə də keçmiş Sovet tarixçiliyində, indiyə qədər də erməni və rus tarixçiliyində bu erməni dağlıq yaylası da adlandırırlar. Amma əslində, bəli, mənbələrdə elə şey yoxdur. Bu ad müasir addır, yəni bu ad sonrakı dönəmdir. Buna qədər artıq bir neçə dəfə o adlandırılıb ora. Və Alban ölkəsi Ku dağılmış yer, xaraba qalmış yer deməkdir Urartu dilində və Alban da elə Alban tayfasının adı, yəni etnonimdir və çox maraqlıdır ki, eradan əvvəl 12-ci əsrdə Aşur hökmdarı 1-ci Tiqratpalasarın hücumuna məruz qalan ölkələrin içərisində şimal şərq istiqamətində yürüşündə o Albaya ölkəsindən danışır və çox maraqlıdır ki, o vaxt Albay ölkəsi mövcud olub, Urartuların hücumundan sonra dağılıb və adlanıb Ku Alban. Yəni dağılmış Alban. Mənbədə bu cür yəni biz rast. Bu sözü demək dağılmış, dağılmış deməkdir və çox maraqlıdır ki, bunun yerləşdiyi ərazi, bu ərazi təxminən Göyçək gölünün cənubundan, deməli Qarabağ bölgəsi ilə yaxın sərhəddədir. Bu bölgələr cənubda Zəngəzur dağı silsiləsinə deməli yaxındır və bu bölgələrdən başlayan deməli Arpa çay və onun Naxçıvan istiqamətində ona deməli qolu, deməli Axur qolu, Axur çay qolu və bu istiqamətdə aparılmış arxeoloji qazıntılar nəticəsində Şərur rayonunun eyni adlı qədim yaşayış məskəni. Sualımız ona düşəcəkdir ki, bu yazılı qaynaqlarda verilmiş bu dediyiniz məlumatlar arxeoloji materiallarda necə üst-üstə düşür? Bəli. Bu deməli Zəngəzur, yəni Göyçə gölündən cənubda yerləşən Sünik əraziləri, sonrakı dövrdə Sünik adlanırdı və ondan da cənubda Sünikin cənub hissəsi olan Zəngəzur və Zəngəzurdan sonra Naxçıvan bölgəsində bu dediyimiz Urartun hücumuna məruz qalan tayfalar yaşayırmış. Həmin bölgələrdə aparılan qazıntılarda əsas da Naxçıvan ərazisində Şərurda Alban təpə, Kültəpə var və həmin o Kültəpə, Alban təpə o yaşayış məntəqələri yan-yanadır. Orada hətta yanıq izləri, kül izləri var və Urartu istiqamətində üzü Şərqi Anadoluya tərəf istehkamlar, divarlar, sədlər aşkar olunub. Yəni bu sədlərin qərb istiqamətində tikilməsinin özü də onu göstərir ki, hücumlar Şərqi Anadoludan Urartuların hücumları idi. Və bu cəhətdən artıq belə deyək ki, arxeoloji faktlar bir növ yazılı mənbələri təsdiq edir. Digər tərəfdən belə sədlərə biz rast gəlirik Azərbaycanın şimal bölgələrində Gədəbəy deməli ərazisində Daşkəsən, Gədəbəy, hətta Axstafiyə qədər və Alar Elar bölgəsi Göyçə gölündən şimalda olan ərazilərdə o siklopik iri ölçülü qalalar və o qalaçalar, sədlər, divarlar, onlar hamısı məhz dediyimiz
urartı hücumlarından qorunmaq üçün əsasən, yəni hücumlar o istiqamətdə olurdu. Ona görə bu qalaların tikintisində, sədlərin tikintisində əsas məqsəd urartıların hücumundan qorunmaq idi. Amma maraqlı bir cəhət odur ki, bu albanların şəcərəsinə baxdıq. Bax, toxunur ona. Albanların və onların hökm dəsturlarının mənşəyi ilə bağlı. Albanların şəcərəsi ilə bağlı əlbəttə ki, əlimizdə olan ən tutarlı mənbə Kalankatuklu'nun Albaniya tarixi əsəridir. Alban tarixi əsəri mən deyərdim ki, ən çox təhrif olunmuş mənbələrdən biri sayıla bilər. Bu mənbənin bir neçə nüsxəsi var. Halbuki bu nüsxələr orta əsrlərdə müharibələr dönəmində Azərbaycan şəhərlərindən daşınıb aparılmışdı. Bu mənbələrin əsli Azərbaycanın cənubunda dolub, Təbrizdə dolub, Şimali Azərbaycanda dolub və Albaniyanın bir neçə nüsxəsi olub. Hətta sadalanan nüsxələrin içində təxminən bir 8-ə yaxın nüsxə var. Bu nüsxələrin bir hissəsi deməli indiki Ermənistan Respublikası ərazisində o Matine Daran əlyazmalar fondunda saxlanılır. Bir hissəsi Ermitajda, çox az bir hissəsi və bu 8 nüsxədən 6-sı orada, 2-si Ermitajda. Bu nüsxələrin özləri də belə tərifə məruz qalıb. Amma çox maraqlıdır ki, Avropaya gedib çıxan nüsxələrdə olub. O nüsxələri deməli Venesiyada mixtaristlər deyək ki, bir cəmiyyəti olub. Sen Lazar adasında onlar kilisədə tikiblər. Katolik deyək ki, katolik Qriqoryanlıqdan üz döndərmiş erməni icması olub və İtaliyada, Venesiyada onlar həmin o mənbələri öz bildikləri kimi təhrif eləyib və bu mənbələri sonrakı dövrlərdə nəşriyinə məşğul olublar. Onlardan bir nüsxəni deyək ki, Patkanov, deməli Patkanyan, deyə bilərik erməni əsilli, deməli şərqşünas, ermənişünas, deməli tərcümə eləyib və o tərcümə əsasında Azərbaycan müstəqilliyi əldə edəndən sonra akademik Ziya Bünyadov yenidən o mövzuya deyək ki, qayıdıb. Albaniya tarixi Ziya Bünyadovun tərcüməsində biz tanış oluruq, amma Patkanyanın komentariyası, yəni onun şərhi ilə, çünki Patkanyanın tərcüməsi əsasında olan tərcümədir. Əslində, bizim bugün Azərbaycan türkçəsində latın qrafikası ilə əlimizdə olan Albaniya tarixi ən tərif olunmuş və ən təhlükəli mənbə hesab oluna bilər. Çünki orada demək olar ki, türk tarixi, Azərbaycan türklərinin tarixi demək olar ki, çox az əks olunub. Amma biz o mənbənin digər nüsxələrinə, digər yəni deyək ki, tərcümələrinə baxsaq, məsələn, qeyd edə bilərik Oxford Universitetində erməni şünas alim Dovsetin tərcüməsinə. Orada biz görərik ki, artıq açıq-aşkar orada elə ifadələr işlənir ki, o ifadələr yəni başqa dildə izah oluna bilməz. Albaniya tarixində məsələn mən bir şey deyim, albanların şəcərəsi hesab olunur ki, Kituratsik onların deməli Nuhun oğlu Yafətin övladlarından olan deməli Kituratsik onun nəslindən olan Kituratsik adlı bir nəfər. Atsik bu erməni sonluğudur və Kiturun deyək ki, övladları sayılır albanlar. Turanlılar adı çəkilir orada, yəni Albaniya tarixində və Tarkis deyər, məsələn, gürcülərlə turanlıların babaları, yəni ataları hesab olunur və albanlar da Kiturların, bunlar əlbəttə ki, bizə imkan verir ki, biz bunu müqayisə eləyək o dövrə yaxın antik mənbələrdə olan məlumatlardan. Məsələn, antik müəlliflərdən Dion Cassi yazır ki, albanların deməli hökmdarlarının deyək ki, sülaləsinin Romalılardan, Alban hökmdarlarının müharibələrindən və eləcə də Agafi Mirinli olub Bizans tarixçisi, o konkret o da qeyd eləyir. Bu məsələ söhbət ondan gedir ki, bunların hökmdarları, onların boyları Quturqurlar, onların hökmdarı Zobirqan bu Azərbaycan ərazisində döyüşüb düşmənləri ilə və Albaniya hökmdarı Zobir Dion Cassinin məlumatına görə Roma sərkərdəsi Kanidi ilə yerdən əvvəl 36-cı ildə qarşılaşır və bu Zobirin Quturqur hökmdarı, Quturqurların başçısı olan Zobirqanla bunların demək olar ki, çox yaxın dövrdə yaşaması və bu adın
Treverin, məşhur Albanşünas Treverin, Kamal Əliyevin bunların deməli fikrinə görə bu adın yerli ad olması, yerli Alban adı olması bu fikri deməyə. Rəmi müəllim, bu belə çıxır ki, Alban özü Oğuz tayfalarına daxil olan tayfalardan biri olub, hakimiyyətdə olub. Bəli, mən bu barədə bir neçə də faktlara müraciət elədim, bir neçə faktla tanış oldum. Bunlar da deməli Yenisey çayı hövzəsində deməli Alban kurqanları. Bu çox maraqlı bir şeydir. Tarixşünaslıq da bunu cəlb eləmək lazımdır. Alban kurqanları Mərkəzi Asiyada yetərincə və Alban bölgəsi deyirlər. Bu türk tayfalarının adı idi yəni. Və burada yaşayan həmin o hunlar dediyimiz, burada ərazidə, bu ərazidə rast gəlinir. Dion Periegetin bizim İran 2-ci əsrində tərtib etdiyi xəritədə verilir ki, Xəzər dənizinin şimalı və qərbi un tayfaları yaşayır. Erməni mənbələrində Faftoz Buzandatsi, Lazar Parapetsi, sonra Koryun, Yegişi, Moisey Horenli bunların hamısının demək olar kitablarında hunların adı xatırlanır. Özü də açıq-aşkar yazılır ki, bunlar burada yaşayırdılar, bu ərazidə məskunlaşmışdılar və Albaniya tarixində bir maraqlı fakt da deyim ki, Əroğuzlardan bəhs olunur ki, Əroğuzlar bu bölgənin dinin dəyişməsi məsələsi var. Bu bölgədə məzhəbsiliyə, dini qarşı durmaya qarşı çıxış eləyiblər və ölkədə qarışıqlıq yaradan qüvvələrdən təmizləyiblər Albaniyanı. Əroğuzlar deyəndə biz əlbəttə ki, nəzərdə duruq Albaniya tarixində adı çəkilən tayfanı və bunlar gəlmə deyildi. Onlar Albaniyanı öz ölkələri hesab edildi. Mənbədə də belə əks olunur. Bu növbəti sualım müasir dövrümüzə də gəlib çatmış bu yazılı qaynaqlar düzü toxunduğuna bir qədər nə dərəcədə etibarlı mənbəli olduğunu oynaya bilər? Ümumiyyətlə, mən burada bir şey belə müşahidə edirəm ki, ən qədim yazılı mənbələr Ən qədim yazılı mənbələr deyək ki, eradan əvvəl 3-cü, 2-ci, 1-ci minillərdə mövcud olan qədim yazılı mənbələrdə dediyimiz bu prototürk izlərini axtarmaq mümkündür. Çox maraqlıdır ki, bizim İranın ilk əsrlərində sanki bir qırılma olur. Həmin o qırılma nə ilə bağlıdır? Çünki eradan əvvəl 3-cü, 2-ci minilliklərdə biz türk adlarına, prototürk izlərinə rast gəlirik. Məsələn, hətta Avestada deyək ki, rast gəlirik məsələn. Avestada, Avestanın deməli zəmiyyət yaşd, bir də aş yaşd hissələrində rast gəlirik Turanlı Franksiyandan, yəni Frangasiyan deyəndə Əfrasiyab nəzərdə tutulur Alpertonga və onun ordusunun güclü ordu olması, onların atlarının çevik olması, sürətli atlara sahib olan ordu ilə döyüşməsi haqqında məlumat verilir Avestada və onların bu coğrafiyada yaşamasından söhbət. Çünki Avestanın formalaşdığı coğrafiya ən azından bizə yaxın coğrafiyadır, yaxın şərq, yəni bu bölgənin yəni ən qədim kitablarından sayılır Avesta. Eyni zamanda mənbədir və digər bir tərəfdən Dərbənddə 5-6-cı əsrlərdə inşa olunmuş Sasanilər dövründə Dərbənd səddinin kitabələri üzərində, o kitabələrdən birində bir məşhur belə bir cümlə də işlənir ki, pəhləvicə mən onu deyəcəm, Padikust Adurubadagan, Şəhristani Qanzaq, Frasiyang, Fransiyagi Turkard. Yəni, bunun tərcüməsi odur ki, deyir ki, Adurbadagan ölkəsinin tərəfinin, yəni Kustunun Qanzaq şəhərin Tur igidi Əfrasiyab inşa elədi. Yəni Adurbadagan deyəndə biz Cənubi Azərbaycanın Adurbadagan ölkəsi. Padikust, Padikust, Adurbadagan, Şəhristani Qanzaq, Frangasiyan, Turikard. Turikard, yəni Turlu Əfrasiyab, İgid Əfrasiyab. Adurbadagan ölkəsinin Qanzaq şəhərin Turlu İgid Əfrasiyab inşa elədi. Əfrasiyab ümumiyyətlə Fars mənbələrində, erkən orta əsr dövrü Fars mənbələrində ənənə idi ki, türklərin hökmdarına deyilirdi. Məsələn, bu ənəni Təbəri, ondan sonra Firdovsi, istər bədii, istərsə də tarixi mənbələrdə, yəni bədii əsərində də Firdovsi Şahnamədə də qeyd edir. Təbərinin ölkələrin və peyğəmbərlərin, millətlərin və peyğəmbərlərin tarixi əsərində də qeyd olunur ki, bu Sasanilərə qarşı müharibələr aparıblar. Hətta bir dənə maraqlı fakt deyim ki, Xəzər dənizinin sahilində Sasanilərin heç bir yerdə bu qədər geniş şəkildə tikmədiyi sədlər var. O sədlər məhz sanki bu ölkəni türklərdən
təmizləmək və tükləri bura buraxmamaq. Mən sədləri demək istəyirəm. Biz sadəcə birini çox danışırıq, Dərbənd sədlərini. Dərbənddən başqa Xəzərin cənubunda 8 dənə səd var. Xəzərin cənubundakı sədlər məhz Orta Asiyanın Xəzərin cənubundan tüklərin bura girməyin qarşısını almaq üçün. Amma bir də baş şimaldan. Şimalda bəli, Dərbənd səddi bu Hun qapısıdır. Demək Xəzərin səddi bu tərəfdən qalır. Bəli, orada 8 dənə var idi. Şimalda 1 dənə var idi. Əslində bunu göstərir ki, bu şimalda çox nəzarət edə bilmirdi. Ona görədir ki, şimalda mövcud olan Albaniya dövləti demək olar ki, 8-ci əsrin əvvəlinə qədər mövcudluğunu qoruyub saxlayıb. Bu nəyin hesabına idi? Çünki bu Albaniya hakim sülaləsi, Albaniya əhalisi şimalda yaşayan türk tayfaları ilə dediyimiz əvvəlki mənbələrdə İskit adlanan, sonrakı dövrdə Turan adlanan ölkənin əhalisi ilə eyni mənşədən idi. Ona görə Sasanilər onları tam götürə bilmədi. Pəhləvilər də bütün Qafqaza nəzarət edə bilməmişdi. Müəyyən müddətdə Sasanilərin dövründə olmuşdu bu. Bu da münaqişələr zamanı idi. Mən bir maraqlı fakt da demək istəyirəm ki, Alban tarixində yenə mən qaydacam deməli ilk nüsxələrdən birinin tərcüməsinə deyilir ki, Albaniya əhalisinin idarə edənlər hakim nəslin nümayəndələri adlanırdı. Torki Tohmic. Yəni bu ifadə işlənir. Yerdə qalan təbəqələr Torki Tohmic deyildi, vəzifə tutanlar. Deyildi yəni mənada ən yüksək nəsillər türklər hesab olunur. Tohmic sözü pəhləvicə, orta farsça, qədim farsdan gələn sözü idi. İndi də biz o sözü işlədirik. Məsələn, toxum sözündəndir, tum sözündəndir mənası. Bəli. Və bu sözün mənası türk toxumu, türk nəsli, türk tayfası deməkdir. Albaniya bütün hökmdar sülaləsi, Alban tarixçisi Moisey Kalankatlı yazır ki, bunlar Torki Tohmic idi. Bunların sosial belə deyək ki, zümrələrinin içərisində ən yüksək təbəqələr türklər idi. Yəni biz bunu belə ifadə edə bilərik, türk tayfaları idi. Təşəkkür edirəm Ramin müəllim. Biz çox belə tariximiz üçün vacib olan bir mövzuya toxunduq və bu sahədə əminəm ki, araşdırmalarınız davam eləyir və biz hesab edirəm ki, bir verişlə bu dövrü əhatə edə bilmərik və bizi izləyənlərə, soydaşlarımızı üst tutub deyirəm ki, biz bununla bağlı bir neçə verilişlər təqdim etməyi planlaşdırmışıq və bizim üçün ən vacib məsələlərdən biri məhz budur. Ona görə ki, son illərdə xüsusilə İran tərəfindən xeyli sayda tarixçilər ortaya çıxıb ki, burada türklərin gəlmə olduğunu əsaslandırmağa çalışırlar və bu sonradan türkləşməsini qeyd edirlər. Amma siz elə faktlara toxundunuz ki, bunun qarşısına dayanmaq mümkün deyil. Təşəkkür edirəm, çox sağ olun və inşallah yeni görüşlərdə. Sağ olun.